ربنا لا تؤاخذنا إن نسينا أو أخطأنا، ربنا ولا تحمل علينا إصرا كما حملته على الذين من قبلنا، ربنا ولا تحملنا ما لا طاقة لنا به، واعف عنا واغفر لنا وارحمنا، أنت مولانا فانصرنا على القوم الكافرين. Ey Rəbbimiz, bəzi tapşırıqlarını unutduqda və ya yanıldıqda bizi cəzalandırma. Ey Rəbbimiz, bizdən əvvəlkiləri yüklədiyin kimi bizi ağır yükləmə. Ey Rəbbimiz, gücümüz çatmayan şeyə bizi mükəlləf etmə. Bizi əff edib bağışla, bizə rəhm et. Sən bizim ixtiyar sahibimizsən, Mövlamızsan. Kafirlərə qələbə çalmaqda bizə kömək et. Amin.